Demokratik. Haber imbim.com im. Sabahınız hayır. Bakı'da seher saat 8'dir. Efirde seherin gözü açılmamış radyo şovsudur. Yakın 2 saat ərzinde bir yerde oyanmağa başlayacak. Sen özü bir güzgüde görmüşsün. Açığı bu verilişe ele en çok seninle ihtiyacın var ha. Leyla, ben bu Facebook çıkana ne diyeyim? Sehere kimi orada olmuşam. Facebook'ta yoksa üzböz binanın altındaki Pimnoy'da? Bravo, beni senin kadar hiç evdekiler de tanımır. Sen evdekiler hiç tanıyır ki, ya efirdesen ya Pimnoy'da. Oyanmaq vaxtıdır, əzizim. Gəl mövzunu dəyişək. Bakıda bugün 14 dərəcə isti, zəif cənub küləyi və çoxlu probka gözlənilir. Xatırladım ki, şəhərdə gedən təmir tikinti işləri ilə bağlı mərkəzi küçələrdə hərəkətin sıx olacağı, bəzi yerlərdə isə tıxacı keçəcəyi gözlənilir. Deyirəm, lap hava proqnozuna uşadıyı. Bugün yeri gəlmişkən Frank Sinatra'nın da doğum günüdür. Odur ki, onun ən məşhur mahnısı gəlir. Bizi probkada eşidən dinləyicilərimiz üçün My Way. And now the end is near and so I face. Yol İstehsalat İdarəsinin rəisi Mövsüm Ağayevdir. Buyurun, Mövsüm müəllim. Mən bayaqdan verilişinizə baxıram. Zəng vurub ağzına gələni deyirlər. Heç nə demirəm. Başınızı pəncərənizdən çıxarın, görün ki, bir dənə probka görürsüz. Ölkədə aparılan körpü salınma və yol tikintisi bizə tam imkan verir ki, nəqliyyatın sıx olduğu yerlərdə tıxaclardan azad olar. Şər atmaq lazım deyil. Hər kəs görür ki, sabahın xeyir, Eysa. Salam, Rəşad. Bağışda, zəhirmarı qoymuşdum qurumağa. Başıma düşsəydi nə olardı? Düşmədi bəs ki. Bəs yerə düşsəydi nə olardı? Düşmədi ki. Ağzı heç utanmırsan. Sən bir özüvə bax. Evdən çıxanda qaytarıram. Bizi aeroporta kim aparacaq, Rəşad? Sənin üçün nə fərqi var? Soruşursa demək fərqi var da. O səndən ən azı 7 yaş böyüdü. İyiyim ama, biz aramızda papa da səndən 17 yaş böyüdü də. Sənin atan banditləri tuturdu. Osa onları müdafiə eləyir. Ayana, atamızın banditlərindən nə işi vardı? Mostovoydu, postovoydu beləyirdi də. Ay Rəşad, haradasan? Ayma. Bəs saçına nə deyirsən, hə? Heç kişi də o uzunluğunda saç uzadar? Bəs bu nədir? Əşi, hər nədir? Harada qaldın? Gəl çıx da. Ay kişi, yoldayam, çatıram. Haradan çatırsan, Məni dolamısan? Hələ heç evdən çıxmamısan. Sən uzvatından təyərəyə gecikəcəyik. Sən həmişə belə eləyirsən. Qeydiyyat elə bir saatdan sonradır. Yaxşı, tez ol. Alo, görüm. İndi nə, detektiv çəkirsiniz? Melodram. Əcəb melodramdır. Zaman dəyişir. İndiki melodramda ər arvadının vəkilinin başını kəsir. Onda senaristlərini göndər yanıma, əla sürət verim onlara. Özdə havayı. Sən olasan, havayı iş görəsən. Zaman dəyişir. Haradasın, ha? Ayma, narahat olmadan zəng eləyəcəyik. Sağ ol, mənim. Mam, sağ ol, mam. Mütləq zəng vura. Eşidirsən, özünüzdən müğayət olun. Çatan kimi də zəng vurun. Salam, Nisə xala. Ehtiyatda ol, içində sınan şey var. Qızlardan müğayət ol. Oldu. Maşında asta sürərsən. Ay, ana, yaxşı da. Dayanın. Sağ ol, Nisə xala. Ehtiyatda dayanın. Olun, sağ salamat. Rəşad bu qədər kömək eləyir bizə. Anam sonundan heç salamlaşmaq da istəmir. Sən ki anamı tanıyırsan, yəqin ki incimirsən ondan. Sən elə gər. Dəlisən, adam da Nisə xaldan inciyər.
Bilirəm ki, istintaqın versiyasına görə görkəmim. Cinayətkarları müdafiə etməyim onun xoşuna gəlmir. Amma təkcə buna görə yox. Yaxşı, mən başqa versiyam yoxdur. Fikir vermə, zarafat edirlər. Uşaqdırlar da. Sağ ol, Gülə. Biz də uşaq deyilik. Anları əgər onları Türkiyə tək göndərirsə, deməli artıq böyüyüblər. Biz onun yaxın rəfiqəsi gildə qalacaq. Təzəlicə ora köçüblər. Oo, mamadan da sərt adamdır. Sən ailə bənimlə şaka mı yapıyorsun, kız? Hayır, abicim. Nisa xaladan sərt. İnanan daşa dönsün. Qızlar da böyüyüb, ha? Hə. Elçilər necə, gəlib gedir? Hə, Yulia kimisə bəyənib. Gələn ay elçilər gəlməlidirlər. İnşallah Allah qoysa. Bəs Könül? Üçünü elə kandardan yola salam. Hə? Ha? Yenə aləm qarışıb ki? 20 dəqiqədən sonra əgər məhkəmədə olmasam, onda doğrudan da aləm bir-birinə qarışacaq. Bilirsən bu nə deməkdir? Allah şükür ki, bilmirəm. Alo, Nigar, haradasam? Məhkəmədən çıxmışam, maşına tərəf gedirəm. Tez elə geri qayıt. Qayıdaram, nə məsələdir ki? 4 nömrəli zalda sarı evin işinə baxılır. Birazdan hökm oxunmalıdır. İttihamı darmadağın eləmişəm. 1-2 ümumi söz deyib bəraət tələb etsəm. Bəs salam. Yox, elə şey yoxdur, Babayev. Mənim yarım saatdan sonra anamla görüşüm var. Onunla bir yerdə nahar eləməliyik. Qurban olun, dələləmə də məni, ay qız. Doğma ana ilə də görüş olur. Belə şeyləri başa düşmə. Yazıq yetim neynəsin ki, 3 ay can qoyduğu bir iş aeroport yolundakı Brokko ucbatdan dağıla bilər. Yazıq yetim neynəsin ki, dostunun qanın qulluğu ucbatdan bu cür prosed məhv ola bilər. Sağ olun, yar, nurş olsun. Mamaya salam de. Sür də! Razı olmadı. Bəs indi neyini yiyecek? Heç necə. Birazdan quzu balası kimi geri dönecek. Artist sənə sən. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin yuxarıda qeyd olunmuş maddələrini əsas tutaraq məhkəmə qərarı alır. Üzr istəyirəm. Hər şey öz qaydasındadır. Səsi kəs. Sarıyev Əmirqulu Sarıoğluna hərəkətlərində cinayət tərkibi olmadığından bəraət verilsin və o, məhkəmə zalından azadlığa buraxılsın. Allaha şükür. Nə yaxşı. Təbriklər. Təbrik edirəm. Təbrik edirəm. Çox sağ olun. Qanararım 10% sənin. 20. Anam məndən küssə 30-a qaldıracam. Səndə insaf deyilən şey yoxdur. Gecikməyəydin. Ölüm qolu. Yaxşı, yaxşı. Aycan, yavaş, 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 xilas ol. Haradaydı o kişi? Bu gözəl xanım olmasaydı, indiyənə kimi dəbir qəfəsdə oturacaqdım. Niyə ki, Əmirqulu müəllim, Rəşadın bu işdə əməyi az olmuyor. Həm də Allaha min şükür, hər şey istədiyimiz kimi qurtardı. Ona görə də hamımızı restorana aparacağım. Bugün mənim günümdür. Sakit. Bilirsiniz. Əmirqulu müəllim, özür istəyirəm. Onlar Nigar xanımın anası da bizimlə gəlsin. Bilirsiniz, o ev qızıdır, restorana mamasız getmir. Mama, neyinirsən? Düşün qabamı görüm. Gəlin. Sağ olun. Sən vəkil yox, aktor olmalıydın. Oy! Yaş, artist deyiləmə getdilər. Ay, artist deyiləm, nə artist deyiləm de. Tut qolumu. Əzizim, oyanmaq vaxtıdır. Oyanmaq vaxtıdır. Əzizim. Dincəl, indi səni yatmaq vaxtın. Ooo, saxtakarlıq kralı Zəkiyə salam. Nə tez çıxdın? Vaxtından əvvəl buraxıldım mən. Elədiyin yaxşılıqlara görə ömrüm boyu heç vaxt səni unutmaram mən. Ah, can qurban sənə. Deyəsən, kalonda şairli öyrənmirsən. Yox, rəssamlıqla məşğul idim orada. Nəçəlnikdən tutmuş türemşiklərə qədər hamısının şəklini çəkmişəm. Bu saxta sənət hazırlamaqdan daha yaxşıdır. Yox, o işdən qutardıq bir dəfəlik. Belə əllərim qurusuna yəri o işlə bir də məşğul olam. Yaxşı,
Gəl otur, metroya qədər aparırım sən. Yo, çox sağ ol. Özümki ilə gedərəm. Bəs deyirsən köhnə işlərdə qutarmısan? Elə bilirsən, mən zonda şəkilləri havayı çəkirdim. De facto de jure. Bir şəkil çəkmişəm havayı, o da sənə çatacaq. Həh, necədir? Əla, sən əməlli baş sənətkarsan ki. Al, qurbandı sənə. Çox sağ ol. Sağ ol. Görüşərik. Görüşərik. Sağ ol. Bugün Dadaş İnşaat Tikinti Holdingi'nin, eləcə də ona daxil olan digər tikinti kampaniyaların rəhbəri Dadaş Rəhimovun işi üzrə məhkəmə qərarının verilməsi gözlənilir. Məlum oldu ki, Rəhimov şəriki Sadıq Sadıqovun ölümündə ittiham olunur. Qeyd olmalıdır ki... Alo, eşidirəm. Salam, kollega. Salam, Nigar. Haradasan? Məşqə gedirəm. Tez elə, maşını döndər. Hə, döndərdim, sözünü de. Bugün bir-birinin ardınca iki prosesim var. Hər ikisində qərar veriləcək. İkisində də ittihamı darmadağın eləmişəm. Gedirsən, bir neçə ümumi söz işlədib qərarı gözləyirsən. Vəssalam. Eşitdin məni? Bəs sən nə edəcəksən? Ötkisəmlə vidalaşacağım. Keçmiş olsun. Yeri deyil, qanararın 10% sənin. 20. Acgözlük eləmə. Bunu sən deyirsən? Yadında saxla. Saat 11, zal nömrə 3. Surxayevın işi. Arvadını öldürüb. Daha doğrusu ərini. Nə, nə? Eşi Surxayev onlardandır. Orientasiyasını dəyişənlərdən. Nigar, sən Allah, məndən uzaq elə belə işləri. Hardan tapsan, ey bunları? Zəhləm gedir belə adamlardan. Dayanma, ikinci iş çox yağlı işdir. Dadaş İnşaat. Alo, eşidirsən məni? Hə, hə, eşidirəm. Saat 14, zal nömrə 1. İşdən xəbərdarsan? Hə, bütün şəhər xəbərdardır. Motiv nədir? Əşi, heç nə, inandırıcı görünməyən bir cəfəngiyyat. Birbaşa dəlil yoxdur. Rəhimov günahı boynundan atıb. Odur ki, bəraiti tələb et, ürəklə tələb et. Mənə elə gəlir ki, belə işi əldən qaçırmaq ən azından ağılsızlıqdır. Olar. Buyurun. Keç əyləş. Kəmalə xanım, müttəhim Surxayev, o söz. Fəttahov, təəssüf ki, o, çoxdan o söz. Yox, onu demirəm. Sənəd gəldi ki, bu gecə Surxayev kamerada özünü asıb. Gözlərindən aldı. Bunların, o söz olanların psixikası çox zəif olur. Lap qadınlardakı kimi. Nigar xanım zəng eləmişdi. Deyir, xəstəxanaya düşüb. Etiraz eləməsəz, işi babayı əvəz edəcək. Etirazım yoxdur. Gecikməsə, əvəz eləsin. Hamıya çatdır ki, Rəhimovun işi saat 11-ə, 3-cü zala keçirilir. Hatırladım ki, yaxın bir saat ərzində şəhərin müxtəlif yerlərindəki tıxaclarla bağlı məlumatla bölüşəcək. Odur ki, tıxacdasınızsa, SMS nömrəmizə ilişdiyiniz tıxacın yerini göndərə bilərsiniz. Həm özünüz tək olmazsınız, həm də cəmaatı xəbərdar etmiş olarsınız. Yeri gəlmişkən, bugün Xətai prospektindəki parkın yenidən istifadəyə veriləcəyi gözlənilir. Bir-birinizə qarşı daha mehriban, nəzakətli, diqqətli olun. Və unutmayın ki, sinir hüceyrələri bərpa olunur. Paytaxt sakinlərinin böyük səbirsizliklə gözlədiyi açılış təxminən nahar vaxtı baş tutacaq. Parkın yenidən qurulmasına söz verildiyi kimi daha dözümlü yeni növ plitələrdən istifadə olunur. Bu bütün növ yığıntılara və ağırlığa dözümlü Braziliya istehsalı olan xüsusi yer örtükləridir. Prokuror lap vəşiləşib, az qalıb şəfi parçalasın. Niyə? Sən qanlı o şeydə ver. Bax,
Bu vəkil köpoylu harda qaldı? Gəlmədi? Yox, xeyr, gəlməyib hələm. Elxan məlum. Sənə nə oldu? Hə? Şefə evim gəlir. Bizim yerin adamları belə olur. İncə qəlbli igidlər. Bu it oğlu gələn kimi qulağını tutub atın içəri. Buş. Beləliklə, iş üzrə əldə olunmuş sübutlar yekunu bu qənaətə gəlməyə əsas verir ki, müttəhim şəriki Sadıq Sadıqovun fiziki cəhətdən aradan götürülməsi ilə bağlı cinayət planını öncədən hazırlamış və hər tərəfli düşünülmüş bu planı soyuqqanlıqla icra etmişdi. Bura bax, bilirsən nə var? Bu nağlar gələr sözdə nəvələrə danışarsan. Sadıq mənim ən yaxın dostum idi. Mənim məsləhətçim idi. Mənim sağ əlimi niyə kəsməli idin? Düz deyir də. Müttəhim, sizə sonuncu dəfə xəbərdarlıq eləyirəm. Bura bax, xəbərdarlıq gedib əzizlərimə verərsən. Mənə heç atam da xəbərdarlıq verə bilməz, eşitdin? Bu provokasiyadır. Əsəbləşmə, dadaş. Sakit olun. Buyurun, cənab prokuror, davam eləyin. Çox sağ olun. Və 14 il azadlıqdan məhrum edilsin. 14 il? Sakit olun. Söz müdafiəyə verilir. Möhtərəm proses iştirakçıları, möhtərəm hakim. Cənab prokuror baş vermiş cinayətin tam mənzərəsini təhsilatı ilə və inandırıcı şəkildə əvvəldən axıra kimi danışdığına görə təkrarlamaq istəməzdim. Yalnız mən bir şey vurgulamaq istəyərdim ki, ittihamçının çıxışında önəmli məqamlardan biri diqqətdən kənarda qalmış, müdafiə etdiyim şəxsin ruhi gərginliyi, psixoloji durumu qətiyyən nəzərə alınmamışdı. Bir ona baxın. Gözücü diqqət kifayət edər ki, ağır cinayətdə ittiham etdiyiniz bu şəxsin həddən artıq incə, hətta mən deyərdim ki, zorun qarşısında aciz qalan ziyalı insan olduğunu anlayaq. Onun başqalarına oxşamadığını, hətta əksər kişilərdən xeyli fərqləndiyini görəndə bu incə qəlbli məxluqun zərifliyinə inanırsan. Gəlin razılaşaq ki, müdafiə etdiyim şəxs və onun qurbanı yalanla xəyanəti daha həssasdılar. Bu da onların psixikasında öz əksini tapmaya bilməzdi. Onlar biz kişilərdən, yəni normal orientasiyalı insanlardan fərqli olaraq öz üzərlərində nəzarəti tez itirir, güzəştə meyilli olmur, baş verən hadisələri də kompromissiz qəbul edir və reaksiyalar da buna adekvat, yəni çox sərt olur. Mən razılaşıram ki, müdafiə etdiyim şəxs ölümcül zərbə vurmuşdu. Amma gəlin unutmayaq ki, ilk zərbəni o özü almışdı. Özü də arxadan. Məncə xəyanəti yalnız bu cür dəyərləndirmək olar. Məhz bunun nəticəsi kimi qısqanclıq hissi müdafiə etdiyim şəxsin ağlını başından almış və o nə etdiyinin fərqində belə olmamışdı. Bəli, o qanunu kobud surətdə pozmuşdu, amma affekt vəziyyətində. Bu da motiv, möhtərəm hakim. Siz bunu elə indi başa düşdünüz? Bəli, məhz sizin sayənizdə. İttihamçının prosesə zəif hazırlaşmasına mən yalnız təəssüf edə bilərəm, möhtərəm. Sən ölmüsən! Sən artıq ölmüsən! Meydin biri meyit! Sən yerin altından olsun tapıb çıxardıcıyam! Göydən olsun səni yerə saldım, divara hırdırmışım, köpək oğluyam! Səni mən ciyər başlıcıyam, alçaq! Gördünüz möhtərəm hakim, belələri çox tez əsəbləşir və tez özlərindən çıxırlar. Ona görə də mən sizdən xahiş edirəm mənim bütün dediklərimi nəzərə alıb və müdafiə etdiyim şəxsin bəraətinə hökm verəsiniz. Məhkəmə hökm çıxarmaq üçün müşavirəyə gedir. İndi Babayevi gözləyir, Babayev görür. Ağrı gəldi, gəldi, gəldi. Cənab Babayev, proses haqda nə deyə bilərsiniz? Bütün suallarınıza Rəhimovun prosesindən sonra cavab verəcəm. Çox sağ olun, təşəkkür edirəm. Nə? Rəhimov dedi? Xəbər verdiyimiz kimi müttəhim Surxayev saxlanıldığı kamerada intihar etmişdi. Saat 11:00-a keçirilmiş Sadıq Sadıqovun ölüm işi üzrə ittiham olunan Dadaş Rəhimovun məhkəmə prosesində isə artıq hökm gözlənilir. Telefon yatırdı. Ya da əhatə dairə bu qədər.
Azərbaycan Respublikası Cinayət Məcəlləsinin yuxarıda qeyd olunmuş maddələrini əsas tutaraq məhkəmə qərarı alır. Və müttəhim Dadaş Rəhimovu 7 il müddətinə azadlıqdan məhrum edir. Evdəsən, heç də soruşma. Küçəyə çıxan eyvanın qapısını aç. Şef, hər şey yaxşı olacaq. Xilas görüm. Tuta bildiz o alçağı. Hələ yox, amma... Nə amma? Tutub onu və... Yox. Onda... Bizlik deyil. Bəs onda necə? Mən bilirəm necə. Tez əlaç görüm. Eşid məni. Alçaq, qalıb tutub orada qandalıyırsan. Mən oradan çıxana qədər, qoy da heç kim olasın orada. Siz dahisiniz, şef, dahi. Gətişinə məşğulalı. Necə məsləhətdir? Səkkizinci fincandır. Qorxmursan? Ziyandı. Ölüyə nə ziyanı? Qulaqlarını çək. Nə xeyri? İstəyirsən ara sovşana dək burada qal. Nə qədər ki mən sağam, heç bir şey sovuşmayacaq. Onda tullan pəncərədən. Qorxut onları. O dəqiqə qaçacaqlar. İşin baxılmasına bizə 10 gün vaxt verilib. Əgər mən bu vaxt ərzində Rəhimovun günahsız olduğunu subuta yetirsəm, onda... Hə, üzvə gəldin. Bax, indi Rəşada oxşayırsan. Buna görə mən şəhərə düşməliyəm. Amma mən buradan bura küçəyə çıxa bilmirəm. Belə viddə çıxmaq olmaz. Bəs hansı viddə olar? Vidd. Gəl dalımca.
Keç eyləş. Sərbəst ol. Buranın prokuroru da mənəm. Hakimi də mənəm. Elə vəkili də mənəm. Karuzo, obyekt gəlmədi ki. Yox. Afi, ayaq üstü yatmağa arda öyrəmsən. Belə şeylər heç yerdə öyrətmirlər. Bu üç istedad lazımdır. Ha, bu saç saqqalla məni heç kəs tanımaz. Yadda qalan cəlbedici simana görə. Komplimentdir? Yox, diaqnoz. Onda axtarışlar davam etdirək. Orada yox. Bəs harda? Bax, burada. Heç vaxt. Elə bu dəqiqə. Yox, Əsəb. Hər əşad. Yox, Əsəb. Hər əşad. Yox, Əsəb. İnandır mənə. Pajalısdı. Müvəqqəti olaraq qadına çevrilmək, həyatla həmşəlik vidalaşmaqdan daha cəlbedici görünür. Ağla batanlar. Həm də arıqlamağa kömək edir. Diqqət edin, Bodyflex-in 4 başlıqlı 2 univator var. Bu isə sizə Bodyflex-dən həm evdə, həm də işdə istifadə etməyə imkan verir. Bodyflex-i bugün alsanız cəmi 19.99 manat. Bu saat alsanız 9.99 manat. Elə indi zəng etsəniz isə cəmi 4.99 manat əldə etmiş olacaqsınız. Bodyflex-lə arıqlayan pul itirməz, kilo itirər. Deməli, burada rəis sənsən, hə? İcazənizlə, dadaş müəllim. Bu iddiamını sən mənə lüks adı ilə sırırsan, eləmi? Siz elə başqalarını görməmişsiniz. Başqa kameraları görsəydiniz, belə danışmazdı, dadaş müəllim. Deməli, belə nəçənlik. Bəli. Yarım saatda sonra mənim adamlarım gəlirlər bura. Niçin? Necə məsləhətdir? Gələcəklər burada təmir işləri aparacaqlar. Baş üstə. Sənin bu lüksü var. Mənim üçün super lüks edəcəklər, başa düşdün? Bəli. Həy, sağ ol. Mən gedəndən sonra bütün bunların hamısını sənin üçün qoyub gedəcəyim. Çox sağ ol. Məndən sonra gələn mötəbər adamların yanında xəcalət çəkməyəsən. Sağ olun. Alo. Tutdunuz o köpəyə oğlunu? Nə? Avaralar! Bir daha mı tuta bilmirsiniz? Əlimə kəsiniz, bir-birinizi tutsun divara höləcəm. Köp polis hərarı. Varam sizin üçün mən. Dadaşım. Baş üstə. Arxayın olun, baş üstə. Baş üstə. Şef zəng eləmişdi. Aha. Narazıdır bizdən. Hardadır bu it oğlu? Evindədir. Bayaqdan evə girib hələ çıxmayıb. Arxayınsan? Heç vaxt arxayın olmaq olmaz. Kimin sözlərdir? Sizin. Neçənci mərtəbədə yaşayır? Dördüncü. Aşağıda uşaqlar, gözdə qulaqda olsunlar. Avvarlar. Uşaqlar, gözdə qulaqda olun, abiyyək çıxa bilər. Salam. Biz televiziyadanıq. Yeni şov proqram hazırlayırıq. Və sizin bu oyunda qalib olmaq şansınız var. Bunun üçün siz JK zəng edib, yuxarıdakı qonşudan evinizi su bastığını deyib, bu 100 manatı qazanırsınız. Təbrik edirəm. İlk yanmayan məbləğ sizindir. Hər şey hazırdır. Alt paltarları, üst paltarları, kosmetika. Parikləri də üstdən qoymuşam. Bax, əzilməsin. Aydındır. Heç nə aydın deyil. Dedim axı, incə səslə. Qadın səsi ilə danış. Aydındır. Paşlak. Aydındır. Лучше. Fırın görüm. Altdan sıxmır? Yox. Amma yuxarıdan bir balaca sıxır. Eybi yox. Öyrəşərsən. Özünki deyil axı. Bir də fırın. Of. Bravo. Bellissimo. Çıxışa hazırsan. Müdür,
müsabiqəmiz bizi küçədə eşidən dinləyicilər üçündür. Ətrafınıza diqqətlə baxın. Hər gün olduğu kimi, bu gün də həmkarım Leyla paytaxtın küçələrindədir. Bəlkə də küçələrdə yox, hansısa kafedə, bəlkə də sizin sürdüyünüz taksidə oturub. Hər şey ola bilər. Onu görsəniz, sadəcə Leyla hanı sualını verin. Özüdürsə, sizə deyəcək. Sonra bizimlə əlaqə qurulacaq və nəticədə sponsorumuz olan Svetofor Avtomobil Salonundan 10%-lik üzək kartı. Elə olur ki, radio uyandırırsan, gün orta vaxtında otururlar seksual azlıqlardan danışırlar, transseksuallardan danışırlar, nə bilim, abala, striptizdən danışırlar, belə şey olar. Ay, bala, bir şey başa düşün də, ana qulaq asır, bacı qulaq asır. Uşaqlar, yadınızda saxlayın, siz tabi olmalı və göstərişləri yerinə yetirin. Bizdən ayrılmayın, axı biz sizdən ayrılmırıq. Qulaq as, gör nə deyirəm, sabahdan onların debitor hesablarını yoxlamağa başlayarsınız. Hə, yaxşı. Mütləq. Hə, sağ ol. Sağ ol. Ölkənin aparıcı bank işçisi niyə işdə deyil? Mən məzuniyyətdəyəm. Bəlkə kömək eləyəsən? Hə, əlbəttə. Anan evdədir? Yox, bazara gedib. Onda gəl dalımca. Öz aramızdır, heç xoş gəldin eləmədin. Xoş gəlmişsiniz, xanım. İndi isə çantanı qoy yerə, özündə otur. Niyə ki? Elə belə də pis deyil. Oturmağın məsləhətdir. Yıxılanda əzilməyəsən. İndi isə papağımızı qabağımıza qoyub, kişi kimi danışaq. Bəs siz orada nə edirdiniz? Yatmışdınız? Ayaq üstə yatmaq olar. Bunun üçün xüsusi istedad olmalı. Yaxşı, bəs bu itoğlu necə oldu? Heç fikirləşmisiniz? Biz fikirləşməməliyik, biz tabi olmalıyıq və göstərişləri yerinə yetirməliyik. Kimin sözləridir? Sizin. Bu yaramazın qohu məhrəbası yoxdur. Yetim böyüyüb. Dəqiqləşdirmişəm. Onu dost-aşnası arasında axtarın. Bəlkə kimsə nəsə bilir. Yaxşı, gedin. Və unutmayın ki, şefimiz türbədə hansı əziyyətlər çəkir? Hə, gedin. Əcəb işə düşmüsən. Lapıçınodakı aktor kimi. Yaxşı, bəs indi nəyəcəksən? Allah bilir. Gərək bəzi şeyləri aydınlaşdıraq. İnanırsan, mənim heç bir şeydən xəbərim olmuyor. Nigardan soruş da. Elə mənə ziblə salı nə oldu, hə? O da reanimasiyada. Yaxşı, bəs anama nə deyəcək? Sən kimsən, burada nə inirsən? Deyərəm ki... Nişanlınam. Dəlisən, başın xarab olub, ikimiz də qovsun. Fərid, evdəsən? Gəldi, gəldi. Anam. Gəldi. Abala, gəl səbətə al. Nənim, adı nədir? İndi deyərəm, nəyirəm, adı nədir? Aliyyə! Yaxşı. Farik, Farik, tez ilə, giyin. Bu tərəfdən, elə yox. Deyəsən, qonağımız var. Siz kimin yanına gedirsiniz? Nigar xanımın. Olmaz. Niyə? Xəstə hələ narkozdan ayılmıyor. Bir gözlə də baxma olmaz. Bir gözlə xəstələrə yox. Nişangaha baxarlar. Nə böyük hikmət. Necə dərin məna. Daha vaxtınızı almayacağım. Sağ ol. Getdik. Gözdə qulaqda olun. Vəkil bura gələ bilər. Baş üstə. Rəhmətlik anamın da adı Aliyyə. Allah rəhmət eləsin. Allah sizinkilərə də rəhmət eləsin. Qızım, xeyir ola bizə gəlməkdə. Heç bilmirəm necə deyim.
Nədən başlayım? Əslən Mingəçə birdənəm. Hə. Oradan adan olmuşam. Anam indi də orada yaşayır. Atam isə çoxdan atıb bizi. Hə. Rusiyadadır. Təzə ailə qurub. Özüm burada universitetdə oxuyuram. İndi 4-cü kursu bitirirəm. Burada qohumlarımızın yanında yaşayıram. Utanma qızım, danış. Bilirəm. Qəlb yarası ağır olur. İki il bundan əvvəl bir nəfərə rast gəldim. Mən tətilə evə gedəndə o da mənlə gəlmişdi. Nişanlanmaq istəyirdik. Amma anam razı olmadı. Amma buna baxmayaraq biz yenə də şəhərdə görüşürdük. Keçən həftə də qabağıma şərt qoydu ki, əgər mən onun yanına köçməsəm, atacaq məni. Bəs ananın xeyir duası? Hə, bilirəm. Amma neyniyim? Sevirəm axı onu. Gedim çayınıqı qızdırım gətirim. Get bala, get. Sözün qısası, paltarımı yığıb onun evinə getdim. Biraz gözlədim, gördüm, gəlmədi. Yuxarıdakı qonşusu dedi ki, nəsə xoşa gəlməz bir işə düşüb. Qaçıb şəhərdən. Yuxarıdakı qonşusu tanıyır məni. Bir-iki dəfə bizi bir yerdə görüb. Deməli, əvvəllər onun evində olmuşsan, hə? Yox. Çay içmişik, televizora baxmışıq və salam. Allah haqqı. Biraz gözlədim, gördüm, gəlmir. Durdum, gəldim bura. Bir dəfə burada olmuşam. Mən maşında qaldım. O bura girdi, çıxdı. Dedi ki, burada Fərid adlı dostu qalır. Rəşadı deyirsən? Hə, Rəşad Babayev. Gördün? Deyirdin ki, ilişirəm ona. Aləmi qarışdırıb, çıxıb aradan. İşə baxı. Valla heç xəbərim olmayıb bunlardan. Qızdan da xəbərin olmayıb? Öz canım üçün yox. Görürsən bunu, səndən də gizlədib hər şeyi. Belə də dostluq olar. Yaxşı qızım, bəs anan səni niyə vermədi ona? Dedi kişi olan kəs uzun saç saxlamaz. Oğurları müdafiə eləməz. Halal olsun ona. Gördün? O da mən deyəni deyir. Hə də. Niyə durdun qızım? Hara gedirsən? Gedim də. Artıq gecdi. Gedim görüm başıma nə çarə qılıram. Bu axşam vaxtı. Qız uşağının tək tənha küçələrdə nə işi var, hə? Eşidən bilən bizə nə deyər? Tez elə onun çantasını götür. Yaxşı. Bizdə qalacaqsan. Yaxşı deyil axı Nisa xala. Necə yanı yaxşı deyil? Lap yaxşıdır. Bəs axşam vaxtı qapı-qapı gəzmək yaxşıdır? Könüllün otağını ona göstər. Kiçik qızımdır. Allah saxlasın. Fərid sənə hər şeyi başa salar. Çox sağ olun, Nisa xala. Hazırlaşım, birazdan şam eləyəcəyik. Çox sağ olun. Buyurun, Aliyə xanım. Sadəcə, Aliyə də olar. Güç. Of. Ay Allah. Bilirsən bunların səsinə danışmaq nə qədər zülümdür? Bilmirəm, heç bilmək də istəmirəm. Deməli, belə edirik. Hə. Buyur, Rəşad müəllimə maşınım da qurbandı, belə canım da. Daha nə qurban? Çox sağ olun. Bir də ki... Bir də ki, bu xanım üçün sürücülük və vəkillik vəsiqələri də lazımdır. Maşının üçün etibarnamə də onun adına olmalıdır. Çəkər tərəfini. Qəşəngd. Bunun bir söylə Rəşad müəllimin özünü oxşayır. De facto de jure. Rəşad müəllim məndən söz alıb, belə işlərə məşğul olmayacağım. Deyir ki, sifarişi yerinə yetirənə qədər verdiyiniz sözdən azadsız. Hı? Ver görün. Nə vaxta hazır olmalıdır? Dünənə. Yaxşı. Uzağa gedmə, burada ol. Evet ya.
Problem yoktu, zengimi gözleyin. Bunlar sizin koleksiyanızdı? O benim yaratıcılığımdı. Bu kişi kimdi? Hansı? Bu, bığlı kişi. Bayıldandı, ağabala. Bəs sənəd kimin adladı? Sənədi də Qvatemala Milli Bankının prezidentinin adına. Nəyə lazımdı ki o? Olmadı. Cavan oğlan, mən artıq sualları sevmirəm. O sifariş verir, mən yerini itirirəm. Və sualım, bizim sənədlər kimin adına olmalıdır? Hə, deməli belə. Məmmədova Aliyə. Hə. Ağabala qızının. Ay, xətəkar. Qızım, gəl mənə kömək elə. Mən əti hazırlayım, sənsə göğərtini təmizlə. Aliyə! Gəldim! Yox, siz alın, götürün, götürün. Yoxsa indi tikişlərim açılacaq. Dostunuzdan bundan başqa nə desən gözləmək olardı. Bircə gecikmələr də olmasaydı, onun misli belə olmazdı. Nə etməliydik? Dadaş müəllimə zəng eləməliydi. Hə, bilirəm. Hazırlaşın. İndi konsert başlayacaq. Alo? Dadaş müəllim, salam. Salam, kimdir? Nigardı. Nigar, haradasın sən? Az mənim olsun, olsan alın içində. Bu uzun çəkəcək. Az tomuz it oğluysun, bir tabıza mənim qabağımda alınca. Sırsa açın mənim. Alma ilə aranız necədir? Onsuz da mən olmaz. Buyurun. Sağ olun. Mənə isə həkimlər yalnız bunu icazə veriblər. İçəri necə keçdiniz? Buranki qaydaları çox sərtdir. Dedim ki, nişanlınızam. Bu da Rəşad Nəcəyəsidir. Yox, özümü. Ürəyinizi boşaltdınız, cənab inşaatçılar maqnatı. İndi isə diqqətlə mənə qulaq asın. Anlaşılmazlıq baş verib, işlər səhv düşür. Bu, hər kəsin başına gələ bilər. Bir dəqiqə. Ya samalda tikdiyiniz əyri bina yadınızdan çıxıb, bəs müştərilərə mərmər əvəzinə soxuşdurduğunuz rizalet necə? Hə, odur ki, gəlin, bir-birimizin qanını içməyək. İmkan verin, bu işi başa çatdırım. O ki qaldı Rəşadın məsələsinə. Əgər sizin adam yiyənlərinizin artıq başqa işi gücü yoxdursa, qoy nə qədər istəyirlər onu qovsunlar. Onsuz da tuta bilməyəcəklər. Özündən danış, görüm nə başa çıxırsan. Həkimlər ayağa durmağa icazə vermiş. Bu işlə hələlik kollegam Aliyə məşğul olacaq. O kimdir elə, ciddi adamdır o? Ciddidir. Peşəkardır. Xahiş edirəm, bu işdə ona mane olmayasınız. Vaxtımız məhduddur. Vəssalam. Bugünün qadını məhz belə olmalıdır. Hər şən ki, anam belə hesab eləmir. Eləməyəm ki də. Rəşada daha nə lazımdır? Hə, qızım, kotlet dadlı olsun deyə mən biraz ətə xama qatıram. Öyrən qızım, lazımın olar. Nisə xala, nə? Həyətə kimsə girib. Kim? Heç xoşuma gəlmirlər. İndi hər şeyi aydınlaşdırarıq. Dayan indi, gör sənin başına nə oyun açaram. Buna bir bax, həyətə girib. Sizə nə lazımdır, hə? İcazəsiz mənim həyətimə niyə girmisiniz? Hə? Rədd olun burdan. Mən heç nə almıram. Biz də heç nə satmırıq. Bizə Fərid lazımdır. Fərid? Fəridi nə inirsiniz? Onun Rəşad adında bir dostu var. Onu axtarır. İndi onun elə dostu yoxdur. Rədd olun mənim həyətimdən. Bəlkə deyirəm, o qız bilər harada axtaraq onu. Gedin onu cəhənnəmdə axtarın. Demirəm, rədd olun mənim həyətimdən. Rədd olun, yoxsa polis çağırır. Çıxın bayra. Gördün kimə rast gəlmişdi? Hə, gördüm. Gəl. Afərin sizə, heç qorxmadınız. Sən də az aşın duzu deyilsən, ha. Quşu laf gözündən vurdun. Gəl görüm, xörəyimiz yandı.
Gördün o kızı? Kartofel et tozladı ki yakin gelemeden. Kız? Ala git mesela kartof. Ona da serden baksan bakın. Muğuna bak çektin oğlum. Bu değil. Rahmetli yalan be. Sesi de onun sesini okşayır. Anam da ben böyle söylerdi. Haradası görmüşüm onu. 100% görmüşüm. Anamı? Allah topoy kızı. O da belki kimese okşayır. Ha, hamısı birbirine okşamalı da. Ege gideydi ha burada. Hiç ya giden de öyle. Fakat ya 100% gizpomlu. Harada görmüşüm bu kızı. Hiç yana giden de öyle. Yolumuzu gözleyen tamaşaçılara hesr olunur. Necədir? Əla, çox sağ olun. Rəşad müəllimə məndən salamdır. Qulluğunuzda hazıram. Sağ olun. Salamat. Xudafiz. Bu da sənədlər. Elə bildim onandı. Maşında dalanda saxladım. Cibdəki qarolçularımız görməsin. Hələ də oradadılar. Səndən fərqli olaraq, bugün çox iş görmüşəm. Səhvim var, əzizim. Mən bugün o qədər şey öyrənmişəm ki. Məsəl üçün öyrənmişəm ki, göz yaşarmasın deyə soğanı soyanda bıçağı tez-tez suyun altında tutmaq lazımdır. Məsəl üçün öyrənmişəm ki, badımcan dolmasının əti yumuşaq olsun deyə. Yaxşı da səhvdə isə yeməmişəm. Onda keç mətləbə. Nigar nə dedi? Hə, doğrudan. Nigarın kimi var? Anası. Bir qardaşı da var, onlardan ayrı yaşayır. Və salam. Vurulmusan? Mən içəri söz dedim. Bəs də, gözlərindən oxuyuram. Keç mətləbə, Nigar nə dedi? Deməli belə. Mərhum Sadıqov sadə adam olub. Dadaş İnşaat Holdingin işçiləri üçün tikdiyi binada 3 otaqlı mənzildə yaşayıb. Hə. Bazar günü saat 2 ilə 4 arasında bıçaqla ürəyinə vurulmuş zərbədən ölüb. Rəhimov istintaqa ifadəsində deyib ki, Sadıqovla razılaşdıqları kimi onun evinə gələndə mənzilin qapısı bağlı olmayıb. Rəhimov qapını özü açıb, içəri keçib, görüb ki, Sadıqov yerə yıxılıb. Yaxınlaşıb ona, istəyib kömək eləsin. Görəndə ki, artıq girdi. Sadıqov keçinib, tez polisə zəng eləyib. Bəs yaxşı, onda niyə məhz Rəhimovdan şübhələnirlər? Deməli belə, Sadıqovun qonşuluğunda yaşayan 3 əsas şahidin 3-ü də ifadə verib ki, bazar günü saat 3-dən sonra təxminən 20 dəqiqə Sadıqovun mənzilindən məhz Rəhimovun səsini, onun hədə qorxularını eşidiblər. Rəhimovun söhüşlərindən sonra birdən sakitliyi çöküb. İkincisi? İkincisi, masanın üstündə 2 nəfər üçün hazırlanmış yeməyin qalığı. 2 çəngəl, 2 bıçaq. Çəngəl, bıçaq, qaşıq. Bunların hamısının üstündə. Mineral su butulkasında. Hətta butulka açanda belə Rəhimovun barmaq izləri qalıb. Bəs sonra? Sonra silah hələ tapılmayıb. Hə, bir səbəb də var. Rəhimov Sadıqovun mənzilinə həmişə tək gəlmiş. Maşını da özü sürülmüş. Bir nəfər şahid də yoxdur ki, onun Sadıqovun evinə gəlişinin vaxtını təsdiqləyə bilsin. Saat 12-dən polis gələnə qədər onun harada olduğunu da heç kəs təsdiqləyə bilmir. Ona görə də istintaqın versiyası bunun üstündə qurulub ki... Mən deyərəm nəyin üstündə qurulub. İstintaqın versiyasına görə. Yemək hazırdır uşaqlar. Karuzo, senden çoktan soruşmak istedim. Sen aldın ya Karuzo galiba. Akıllı serflerde bedensini örtmüştü değil. Vaktiyle böyle bir film olup, Böyük Karuzo. Rahmetli anam o vakit zaman gelinmiş. Niye gibisin? Allah rahmet eylesin. Allah ile nerve rahmet eylesin. Ona göre daha anam o filme bakıp adımı koyup. Mafalandı. Başa düşmeyip. Mafalandı. Yok. Ben bakmamışım ki. Filmi zanı mafalandı. Yok. Bir mühendiden. Mühendi Amerikalıydı. Ne? Mühendi Amerikalıydı. Yok. İtalya'dan. Diyelim de mafalandı. Hı? Vapşı mani olmamı. Hardı görmüşüm. Hardı görmüşüm. Thank you.
Я голос Таташ Бабашевича не спутаю ни с одним другим. Это же не голос, а симфония. Сейчас я на пенсии, а когда работала, он орал на меня не реже одного дня в неделю. Ах, как божественно он орал! Фаина Марковна, ваше окно практически рядом с окном Садыхова. Угу. Может, вы различили какие-то конкретные слова? Я была не здесь, а на кухне, а это чуть подальше. Но я слышала что-то насчет голландцев. Голландцев? Да. Он сказал, что через 3 дня приезжают наши партнеры из Голландии, а у нас ничего не готово. И я тебе за это голову с плеч снесу. А вы хорошо понимаете по-азербайджански? Да, чух якши. Я здесь родилась и выросла, и понимаю, говорю. Извините, Садыхов что-то отвечал Рагимову? Ну, я не слышала. Может, и отвечал, но не у всех же такой голос, как у Дадаша Бабашевича. Миленькая, у вас чай остыл? Давайте я вам принесу. Нет, спасибо. Горячий. Hələ ki, heç bir şey əldə edə bilməmişik. Şair ifadələrindən belə çıxır ki, Sadıqov Məsrəhəmov öldürüb. Amma mənə elə gəlir ki, bu yalnız ilk baxışdan belədir. Niyə belə fikirləşirsən? Həyatım, biz qadınlar fikirləşmirik. Hisslərimizə arxalanırıq. Doğru da. Əzizim, hamı deyir ki, sənin Rəhimovun özündən çox razı adamdır. Hə, amma bəs cinayəti törədəndən sonra əl izləri, dəlilər haqda niyə fikirləşməyib, hə? Doğrudan ha. Bunu onun nə qədər vaxtı var idi? O qədər də ümidsiz deyilsən. Düşünməyə başlayırsan. Əgər təsəvvür etsək ki, cinayəti Rəhimov törədməyib, onda belə çıxır ki... Onda absurd bir şey alınır. Hədi. Aga, nə olub? Nə olacaq? Gözləməkdən yoruldum. Üzümü də tük basıb. Neçə gündür yumuram. Bəlkə vəkil buralara gəlməyəcək. Gəl gedək də. Ala, dedim ki, paka yazmaq üçümüzə o qızı harada görmüşük, heç yana gedən döyürük. Yaddaşı tələsdirənməz, hə? Yox. Yox, yox da, hə? Bir də salam. Xatırladıram ki, bu axşam da qohumlarınız, dostlarınız və ya sevgililərinizi efirimizdən salamlamaq istəyirsinizsə, SMS-lərinizi bizim nömrəyə ünvanlaya bilərsiniz. Görək nə yazıblar. Navigator 666 yazır ki, sevgilim Ceyrana demək istəyirəm ki, səni mənə versəydilər, yiyərdim. Ceyranın valideynlərinə demək istəyirəm ki, müğayət olsunlar. Qızlarını hər küçədən keçənə verməsinlər. Birdən oğlan kanibal zad çıxar. Düzdür, qızınızın adını qoyanda fikirləşməliydiniz. İstənilən kişi bilir ki, Ceyran əslində adı başqadır. Bura bax, qızlar nə vaxt qayıdır? 3 gündən sonra. Nədir, qorxsan otaqsız qalasa, ha? Yaxşı, indi ara gedirik. Məhkəməyə, işlərə baxmaq lazımdır. Bəs mən nəyəyim indi? Sən? Hə? Yara baş çəkə bilərsən. Ciddi deyirsən, ha? Tam ciddi. Nə yaxşı, onda sür gedək də, ha? Gedək. Yaxşı, baxınları tez elə, tez. Thank you.
Qəribədir. Nədir qəribə? Siz artıq 10 dəqiqədir ki, bu şəklə diqqətlə baxırsınız. Diqqətə layiqdir ona görə. Balıqla aranız necədir? Mən gün orta vaxtı ancaq çaya üstünlük verirəm. Bu saat təşkil eləyərik. Ayağın kırılsın, başlıq. Ay, vay, vay, vay. Sizə nə oldu? Ayağım. Çıxanda büdrədim. Yaqin gözləyib. Gözləri çıxsın. O qədər gözü götürməyənim var ki. Ay. Hara gedirsiniz, cavan oğlan? Nigarın yanına. Siz onun nəyisiz ki? Nişanlısı. Bir dəqiqə. Gözün aydın, nişanlın gəlib. Sağ ol. Buyurun, buyurun. Çox sağ olun. Mən indi sənə hər şeyi başa salaram. Nəyi başa salacaqsan? Otur burada. Həmşəki kimi hər şeyi hamıdan sonra eşidən mən oluram. Tanış olun. Anam Fərid. Çox gözəl. Dəhşət. Nişanlıyı. Heç yerdə yoxdu. Elə bil qeybət çəkilib. Bəs Afqanla o birisi o. Ürəyi yumşaq zırrama necə? Bir şey edə bildilər? Çalışırlar. Axıra kimi də çalışacaqlar. Naçalnikin tapşırığını ölsən də yerinə yetirməlisən. Kimin sözləridir? Sizin. Unutmayın. Şef bizdən kömək gözləyir. Ümid verici bir şey var. Hə, işıq yeri görünür. Amma konkret nəsə demək tezdir hələ. İş aparan müstəntiqin yanına gedirəm. Bəlkə nəsə əldə elə bildik. Bu görüşdən çox şey asıldı. Deməli, mən sənə lazım deyiləm. Hə, nədir? Niyarsız dayana bilmirsən? Yox, anası xahiş eləyib ki, evlərində mebellərin yerini dəyişməyə kömək eləyim. Yaxşı. İşi xətlərində də nəsə nasazlıqlar var. Yaxşı. Bəs də. İnanmır. Bu şəkillər sizə tanış gəlir. Tutaq ki, hə. Rəhimovla Sadıqovun qab-qacağı, hətta qədəhlər də bir-birindən fərqlidir. Sizcə bu təəccüblü deyil? Hə də. Səhər axşam eşək kimmişdər. Şənbə bazar bilməklə, yolları ölçünə, alqaqları tut, canları tut türməyə baskinə. Sonra da gərginə sənə çinlər ki, qab-qacaq sənə tanış gəlir. Başqa söhbətiniz yoxdur. Mənə elə gəlir ki, bizim ümumi məqsədimiz həqiqəti üzə çıxarmaqdır. Gəlin, bizə məlum olan həqiqətləri üzə çıxartmayaq. Sadıqov subaydı. Olub. Rəhimov da onun evinə qonaq gəlib. Bir yerdə oturub çörək yiyiblər. Gedib rəftən ona qab-qacaq gətirib, qoyub qabağına. Ola bilməz? Xeyr. Niyə? Axı siz hansı evdə, eyni rəftdə bir-birinə oxşar fərqli qablar görmüsünüz? Onlar adətən dəst olur. Hələ mən xorək servislərini demirəm. Qulaq asın. Ay vəkil bacı. Mən özüm də subay deyiləm. Amma mənim də evimdə 2 dənə qaşıq, 2 dənə çəngəl, 2 dənə bıçaq, 5 dənə qab tapılar ki, bir-birinə oxşamasın. Sualınız özünüzə gülməli gəlmir. Xeyr. İndi siz mənim sualıma cavab verin. Buyurun. Qonşular kimin səsini eşidiblər? Sadıqovun, Yarahimovun. Kim kimə ədə qorxu gəlib? Sadıqov, Yarahimov. Hə? Həyata dünən göz açmısınız? Xeyr. 6 gün olar. Elə görünür. Daha nə sualınız var? Heç nə. Öf.
Hər vaxtınız xeyir. Sən haradan xortlayıb çıxdın? Maşından. İcazə verin, kömək eləyim. Ha? İndi kömək eləmək istəyirsən ki, sonra evimə girəsən. Abala, mən axmağa oxşayıram. Ha, yox. Rəhmətli anama oxşayırsınız. Kimə? Hə, oxşayır. Allah rəhmət eləsin. Allah ölənlər bizə rəhmət eləsin. Ay maşallah. Doyanda xəbər elə bala. Да ни о чем особенном этот следователь меня не спрашивал. Просто попросил посмотреть, не пропало ли что. Кристина Фаризовна, а фотографии с места преступления он вам не показывал? Нет, он ничего не показывал. Он... Я в тот день выходная была, так что я ничего не видела. А вы долго проработали у Садыхова? Сразу после развода, лет 8. Я у него вроде экономки была в доме. Уборка, готовка. Так что всех его друзей я очень хорошо знала. Это вы к чему? А к тому, что не мог Рагимов Садыха Агаевича убить. Я в людях разбираюсь. Жизнь научила. Это к делу не пришьешь. Доказывать надо. Посмотрите. По версии следствия, перед трагедией они ели рыбу. Садыхов сидел здесь. А, эту рыбу? Я им в субботу с вечера приготовила. Чудеса. А откуда вся эта посуда взялась? Из буфета. Ерунда какая. Что за глупости? У Садыха Агаевича никогда таких тарелок не было. И приборы тоже. И фужер чужой. А это что такое? Это на шарап, к рыбе, наверное. Да этого вообще не может быть. У Садыха Агаевича проблемы были с желудком. Он вообще никакие приправы не употреблял. Ни горчицу, ни даршарап, ни ткемали. Он даже не солил и не перчил ничего. Вы просто клад, Кристина Фаризовна. Да ну что вы. Кстати, у вас необычное сочетание имени и отчества. А у меня семья была интернациональная. Папа азербайджанец, мама полька, а муж подлец. Nisa xala, mən artıq evdəyəm. Lap yaxşı. Ətlə soğan masanın üstündədir. Əti hazırla, kotlet pişirək. Bizim qızlar kotleti çox xoşlayır. Mənim deyil, uşaqlıqdan kotlet üçün ürəyim gedir. Hə? Hə. Yaman sevinəcəksən. Nəsə olub? Hə, olub. Artıq bugün başa düşmüşəm ki, mən daha Rəşadı sevmirəm. Aa. Afərin, qızım. O sənin tayın deyil. Hmm. Aranızda bir şey zədə olmayıb ki? Yox. Nə danışırsınız, xala? Şükür. Aa, doğam çürüdü ki. Nə yaxşı. Bu provokasiyadır. Əsəbləşmə, dadaş. Neynirsən, ha? Adam bir xanımın otağına girəndə qapını döyər. Döyməz? Sən başın doğrudan xarab olub, o. Öz aramızda Nigarın anası yaxşı psixiatrdır. Gələk səni bir gün onun yanına aparım. Deməli, indiyə qədər mebellərin yerini dəyişirdiniz. Mebellərin yerini dəyişdim. Paltar yuyan maşını su xəttinə birləşdirdim. İşıq xəttlərində problem var idi, onu da düzəltdim. Bir-iki dənə xırdan burada iş vardı, onu da həll elədim. Evdə kişinin olmamağı bir şey deyil də. Yo, mən belə görürəm ki, birazdan olar, inşallah. İnşallah, inşallah. O kim deyə? Səhərdən Marıq deyib baxsan ona. Rəhimovun keçmiş məşuqəsi. İndiki arvadı. Bayaqdan şəkillərə baxıram. Hı. Bəzi məqamlar yadıma düşür. Mən onu məhkəmədə də, bizim evin həyətində də görmüşəm. Birində ağlayırdı, birində heç bir saat keçməmiş gülürdü. Hı. Nə olsun ki, bundan nə nəticə çıxır? Ağlı işlət də. Cinayəti Rəhimovun üstünə atmaq üçün qabı Sadıxovun mənzilinə məhz qatil gətirib. Hə? Sadıxovu öldürüb, izi itirmək üçün əlcəkləri geyinir, qabları süfrəyə düzür, boşqaba balığı qoyub, nar şarabı da qoyur ora, qədəhləri doldurur, açanı da ora atır, aradan çıxır. Onda belə çıxır ki,
Qablar da ki yalnız. Ancaq qatil gətirə bilər. Demək istəyirsən ki, bu öldürüb? Yox, inanmıram ki, bu öldürüb, amma mənə elə gəlir ki, cinayətkarlara qabqacağı məhz o ötürüb. Yox, dayan. Onda belə çıxır ki, Rəhimov kimin üstündən qışqırır, meydi? Məhz elə bunu aydınlaşdırmaq lazımdır. Qızlar nə vaxt qayıdır? Nədir ki? Bir ideyəm var. Bakıda saat 15:20-dir. Mövzumuz kim daha çox yalan danışır, kişilər yoxsa qadınlar? Telefon xəttində dinləyicimiz var. Alo? Salam, əleyküm. Yaxşı mövzuya toxunmuşsunuz. Mənə elə gəlir ki, qadınlar da kişilər də eyni dərəcədə yalançıdırlar. Amma qadınlar yalan danışmağı bacarırlar, kişilər isə yox. Yəni bizim fərqimiz bundadır. Ona görə də kişilərin yalanının üstü həmişə açılır. Düz demirəm? Düz deyirsiniz. Çünki bir yalan yalnız üstü açılanda yalana çevrilir. Qadın yalan danışır və üstü açılmırsa, dediyi həqiqət kimi qəbul olunur. Minnətdaram. Daha bir zəngimiz var. Alo? Salam. Salam göndərmək olar? Qardaş, biz burada ölkənin bütün kişiləri ilə bütün qadınlarını üz-üzə gətirmişik. Bilmək istəyirik ki, kim daha çox yalan danışır. Sən də zəng vurmursan ki, salam göndərmək olar. Mən buradan 42 sayılı məktəbin 11-ci V sinifində oxuyan bütün qızlara salam göndərirəm. Və demək istəyirəm ki, sizi 11 anı qızlarına çox istəyirəm. Ay kişi, deyirəm heç yeridir. Neysə. Gəlin musiqiyə qulaq asın. Faik Ağay, yalan. Hə, nə oldu? Xanım manikürdədir. Yanındakı yeri boşdur. Hə, yanındakı yeri boşdur. Bu nömrə, bu telefon. Hə. Mən gedirəm içəri, birazdan zəng edərsən, yaxşı? Qorxma, bunun nömrəsi gizli qalır. Hə, bax, ha, mən getdim. Xanım, nə rəng seçirsiniz? Vallahi heç bilmirəm. Bu mövsümdə hansı rənglər dəbdədir? Əlləriniz çox incədir, sizə qırmızı rəng yaraşar. Alo, alo, eşidirəm. Kimdir? Əməllərinizdən xəbər olan bir kəs. Qulaq asın, kimsiz? Yox, siz qulaq asın. Sözümü də kəsməyin. Biz bilirik Sadıqovu kim öldürüb. Qısası, biraz xərcə düşməli olacaqsınız. Axşama yaxın zəng eləyib məbləği deyəcəyik. Hələlik bu qədər. Afilə xanım, nəsə olub? Yox, boş şeydir. Mənəm, qulaq az. Təcili görüşmək lazımdır. Hə, 2 saatdan sonra Tayqa restoranında. Hə, necə oldu? 2 saatdan sonra Tayqa restoranında. Allah eləsin onu tapım. Alo, salam, Əmir Qulu müəllim. Mənəm, Rəşad Babayev. Aaa, həmişə gedirsən oğlana eşk olsun. Ha, buyur. Sıxacağım səni. Nə? Adı vur baba açımı, demirəm səni vur baba açımı. Eşitmirəm. Sən ilə sən deyən atı. Sakin, köpən şağı. Sakit olun da, eşitmişsiniz hərdən məni. Cigərinizi çıxar ki, atı ol sizin. Əmir Qulu müəllim, səhv eləmirəmsə Tayqa restoranı sizindir. Tayqada, Tundurada, qardaş Sibir ait nə varsa hamısı mənlikdir. Onda mənim sizdən balaca bir xahişim olacaq. Əyib şeydir, buyur. Qulunda durmağa həmişə hazıram. Hardasan? Gəl çıx da. Niyə narahatsan? Mən ki vaxtında gəlmişəm. Buyurun. Heç nə lazımdır? Oldu. Narahat olma. Şantajdır bu. Qorxudular bizi. Buradan çıxan kimi sim kartı dəyişdirərsən. Necə dəyişdirim? Dadaş hər 2 saatdan bir türmədən zəng eləyir. Onda sənə zəng edən rədd elə vəssalam. İnandırıram səni, hər şey tərtəmizdir. Nə şahid var, nə də iz. Dadaşın səsi də ki, mən də. Kim nəyi eşitməliydisə, onu da eşidib. Narahat olma. Nəsə bu ayının gözləri xoşuma gəlmir. Hərəsi bir cür baxır. Yəqin dərisini körramamaq üçün gözündən vurublar. Bilmirdim ki, dadaş 15 dəqiqə tez gələcək. Yaxşı ki, pəncərədən gördüm onu. Evdən güclə çıxdım.
Neynirəmsə? Yalnız sənə görə eləyirəm. Bizə görə. Hə, gözəlim, bizə görə. Darıxma. Birazdan səni dünyanın ən xoşbəxt qadını edəcəyim. Vəkili necə? Tapa bildiniz? Onu axtarmaya ehtiyacı yoxdur. O öz işini görüb, həm də bizə kömək edib. Ona görə onun axtarışını özü kimi gicbəsərlərə tapşırmışam. Buyurun. Bu nədir? Biz ancaq kaset lazımdır. Tapşırılıb ki, kamera ilə bir yerdə verim. Cənab Sarayevin hədiyyəsidir. Çox sağ olun. Siz də sağ olun. Dadaşın səsi də ki, mən də kim nəyi eşitməli idisə, onu da eşidib. Narahat olma. Yes! Afərin! Ver sənin çatışmayan dərəli, bax buydu. Buyurun xanım, gedə bilərsiniz. Sağ ol canım. Səni heç vaxt unutmayacağım. Ay, hay. Mən nə bilim səsimi nə vaxt yazıblar? Mən elə hər gün şıxırıram da. Mənim sakit vaxtım olur ki. Bax elə ona görə də buradasız. Şahid ifadələrinə görə Sadıqovun evində demişsiniz ki, 3 gündən sonra Hollandiyadan şərikləriniz gələcək. Bu nə vaxt olub? Hollandiyanın şəriklər? Hı-hı. Hə, keçən ay yox, ondan əvvəlki ay. Təqribən 20-sində gəlmişdilər. Deməli, sizin danışdığınız ayın 17-si cinayətdən düz bir ay əvvəl yazılıb. Aydındır. Hər şey aydındır. Bərəkallah. Belə cavan olasan, belə ağlın olsun. Valih oldum sənə. Minnətdarım. Çox sağ ol. Beləliklə, mən sizə məhkəmədə bütün maddələr üzrə bəraətinizə tam zəmanət verirəm. Və inanıram ki, elə zaldanca azadlığa buraxılacaqsınız. Şirinliyim mən boynuma. Amma bir şərtlə. Ona şərt də elə. Gərək elə bu saat zəng eləyib. Adam yerlərizə deyərsiniz ki, Rəşad Babayevdən əl çəksinlər. Sən nə danışırsan? Mən o toğlu yeri gəlib bıraçmışam, elə şeyzad yoxdur. Mən siz ondan əl çəkəcəksiniz. Yaxşı. Yaxşı. Sən deyən olsun. Axşamınız xeyir. Fəridik gəldi. Gəl oğlum, gəl əyləş. Sağ olun, çox sağ olun. Əyləş, xoş gəlmisən. Utanma, əyləş. Mən gedim. Sizi narahat eləməyim. Möcüzədir. Heç atama qarşı bu qədər mehriban olmayıb. Yəqin adam tanıyandı da. Yəqin. Hər deyilən sözə inanma. Dedim axı, bu şantajdır. Axı, oyun deyə kimi zəng eləməli idi. Gözəlim, deməli başa düşüb ki, hokkası keçmədi. Mən rahat ola bilərəm. Əlbəttə, əzizim, tam rahat ola bilərsən. Yat, gözəlim, yat. Öpdüm. Mən də öpürəm. Gəl hadisənin gedişatını bərpa etməyə çalışaq. Bilirsən, mənə elə gəlir ki, sevgililər planlarını həyata keçirmək üçün əvvəlcədən razılaşdıqları kimi kimsəsiz bir yerdə görüşüblər. Ola bilər ki, onlar gözdən qulaqdan uzaq bir yerdə. Bəlkə də ola bilər ki, hansısa neft burğularının arasında görüşüblər. Və orada Ofeliya qabqaşığı ona hansısa paketdə verilmiş. Dayan, dayan. Paket bu qədər şeyə tab gətirə bilməzdi. Ofeliya qabqacağı ona çantada gətirib. 100%.
Cəfərin Rəşad əsl peşəkardır. Bəs onda mən kiməm? Sən? Sən mənim nişanlımsan. Tanış olun qızlar. Bu da Aliyə. İstəyirsən apteka qaçım sənin üçün. İstəyirsən təcili yardım çağırır. Atalar misalı var, xəstəsənsə xəstəxanaya aparır. Mən xəstədəyirəm. Sən kimsən? Kimsən sən? Kimsən sən? Kimsən sən? Sərbəst ol qızım. Mən bu qızlara hər şeyi danışmışam. Mən düzgünlük tərəfdarıyam. Hə, düzdür, bu mənim qızımın xoşuna gəlmir. Çünki o da Rəşaddan ötürü özündən gedir. Mama. Nə mama? Düz demirəm. Hə? Gör qızın başına nə oyun açıb. Buradan deyir evlənəri, oradan da başını götürüb aradan çıxıb. O da kişidir. Kişi olan kəs də əclafları müdafiə eləyər. Ay mama, yaxşı da. Nə yaxşı, yaxşı? Sizin atanız ömrü boyu bu çubuqla insanlara düz yol göstərib. Bax, əsl sənəd bu idi. Çox sağ olun. Mən öz otağıma gedirəm. Gördün, xoşuna gəlmədi. Buyurun. Olar? Buyurun, keçin. Siz anamdan incimeyin. O sözü üzə deyən adamdır. Əvvəlcə gəlin, bir-birimizlə sənlə danışaq. İkincisi də nəsə xalanın dedikləri mənim üçün yenilik deyildi. Bilirsən, mənə qələm lazım idi. Təsadüfən, siirtmədə Rəşadın şəkillərinə rast gəldim. Mən bilmirdim, siz... Yəni, sən varsan. Doğrudur ki, ondan ayrılmaq istəyirsən? Doğrudur. Yəqin ki, düz eləyirsən. Amma izdivacınız uğurlu ola bilərdi. Niyə elə fikirləşirsən? Haradasa oxumuşam ki, ərlə arvad bir-birinə oxşayanda nigah da uğurlu olur. Yəni, sən hesab bilirsən ki, biz bir-birimizə oxşayırıq? Çox, çox oxşayırsınız. Mən Rəşadı yaxşı tanıyıram. Onun üz cizgilərini əzbər bilirəm. Qəribədir. Nədir qəribə? Sən onu sevirsən, elə deyil? Çox. Qəribədir ki, mənimlə onun izdivacından danışırsan. İstəmirsən ki, o mənim yox. Yalnız sənin olsun. Mən onu sevirəmsə, onun xoşbəxtliyini istəyirəm. Tez eləyin qızlar, yaxşı deyil, gözləyirlər biz axı. Görürsən, qız bunlarla dör. Deməli, evdə təkdir. Ala, bu nədir? Jurnal. Dərman üçün gedəndə almışam, zor şəkilləri var. Bu nə inir? Hansı? Bu. Heç nə, dayanıb özü üçün. Nə inir? Biləşənləri düşür. Həyətdəki qızlar həmən günü vəkin evində pirəkandan düşürdü. Əlində də çanta. Təsadüfa bax, o qız nəsə bilir. Şəhs uznayım. Şəhs. Hanı vəkil! Bura gəl. Bura gəl. Bura gəl, sənə deyirəm. Çıx oradan. Bura gəl. Bura gəl sən də. Hanı vəkil. Hanı. Buyurun. Zıqqa.
ifritə. O əmri pozub dadaş məlim zəng elədi ki, sizdə işimiz olmasın. Əmri pozub o. Rəşad müəllim, necə oldu ki, bu cür qalmaqaldan sonra müştərinizlə öz münasibətinizi bərpa etdiniz? Məndən söz aldı ki, daha heç kimlə onu səhv salmayacağım. Bəs bugünkü prosesdə nə gözləyirsiniz? Öncədən həmişə eyni nəticəni, ədalətli hökmü gözləyirəm. Heç tanımadım səni. Bura bax. Məni şahid kimi çağırıblar. Sənin üçün deyil? Xeyr, yanına gələn o qadının. Eşədiyim nəsə çıxarmısınız? Axı o sənə hər şeyi başa saldı. Sən cinayətkarı tutmağa əvəzinə, ən basına olursa olsun, oliqarxı damlamaq istəmsən. Və salam. Ooo, imicinizi dəyişmisiniz, cənab vəkil. Siz isə deyəsən, axmaq hərəkətlərinizi dəyişmisiniz, cənab katib. Salam, kollega. Salam. Ötsüz daha qəşəng görsənirsən. Oyanmaq vaxtıdır. Sabahın xeyir.